Demək arkadaşlar, beynəlxalq qiymətləndirmə haqqında nə deyəcəm? Beynəlxalq qiymətləndirmə yəni bəzi qiymətləndirmə, beynəlxalq qiymətləndirmə proqramları vasitəsilə həyata keçirilir. Bu qiymətləndirmə əsasən biz belə öyrənmişik ki, 3-5 ildən bir həyata keçirilir və təhsilimizin keyfiyyətini digər ölkələrlə müqayisə etməyə də imkan yaradır. Bəli, bu düzgün yanaşmadır. Müzakirə etməyə imkan yaradır, müqayisə etməyə imkan yaradır. Amma bu biz burada nəyə diqqət mərkəzində saxlayacağıq? Görək bu beynəlxalq qiymətləndirməni hansı proqramlar, hansı qiymətləndirmə proqramları vasitəsilə həyata keçiririk? Birinci əvvəla baxaq. Beynəlxalq qiymətləndirmə nədir? Beynəlxalq qiymətləndirmə geniş mənada bir sıra ölkələrdə ümumi təhsil müəssisələrində, yəni məktəblərdə onlar şagirdlər haqqında məlumat toplamaq, onlar və onları digər şəkildə şagirdlərin öyrəndiklərini təkmilləşdirmək üçün nəzərdə tutulan bir qiymətləndirmə nümunəsidir. Biz bu qiymətləndirməni, yəni beynəlxalq qiymətləndirməni aparmaqla şagirdlərin beynəlxalq səviyyədə hansı səviyyədə olduqlarını ortaya çıxardırıq. Və bunu bəzi şagirdlərimizi biz göndəririk bəzən bu olimpiyadalara. Uşaqlar o olimpiyadalarda göstərdiyi nailiyyətindən əslində Azərbaycanın da dünya təhsilindəki mövqeyini göstərmiş olurlar. Hansı beynəlxalq qiymətləndirmə proqramları bəs mövcuddur? Bu konkret proqramlarla keçirilir. Elə bir məsələ TIMSS-dir, PIRLS-dir, bir də PISA-dır. Bunların hər biri özünün tədqiqat obyekti var. Hər biri özünə məxsus nəyisə qiymətləndirir. Ümumi təhsil sahəsində Azərbaycanın da qoşulduğu 3 əsas beynəlxalq qiymətləndirmə proqramı mövcuddur. Bunlar TIMSS, PIRLS, bir də PISA qiymətləndirmə proqramları hesab edilir. Görək TIMSS nədir? TIMSS yəni ingilis dilində abbreviaturadır. Riyaziyyat və təbiət elmləri üzrə beynəlxalq qiymətləndirmə proqramı gedir. Necə? Riyaziyyat və təbiət elmləri üzrə beynəlxalq qiymətləndirmə proqramıdır. Təhsil nailiyyətlərinin qiymətləndirilməsi üzrə beynəlxalq assosiasiya tərəfindən həyata keçirilir. Yəni bunu Azərbaycan özü keçirmir. Azərbaycan sadəcə buna beynəlxalq səviyyədə qoşulub. İlk dəfə 1995-ci ildə keçirilib bu. Nə zaman? İlk dəfə 1995-ci ildə keçirilibdi. Və TIMSS şagirdlərin riyaziyyat və təbiət elmlərinə dair biliklərini ölçən beynəlxalq tədqiqatlardan biridir. 2019-cu ildə 7-ci dəfə keçirilibdir. Yəni 95-ci ildən bəri keçirilir və keçiriləndə 2019-cu ildə 7-ci səfər artıq keçirilmiş olur. Və 70-ə yaxın ölkənin iştirak etdiyi bu beynəlxalq tədqiqat iştirakçı ölkələrə öz təhsil sistemliyinin effektivliyini monitoring etmək, həmçinin beynəlxalq səviyyədə müqayisə aparmağa imkan verir. Yəni, ölkələr əlbə ki, bu proqrama girirlər, bu proqramla yoxlayırlar, görək bizim təhsil sistemimiz hansı səviyyədədir. İmtahan, riyaziyyat və təbiət elmlərinə aid sualları əhatə etsə də, nəticələr təhsil alanların texnologiya, mühəndislik üzrə biliklərinin effektivliyini də monitoring etməyə imkan yaradır. STEM kimi bilinən təbiət elmləri, texnologiya, mühəndislik və riyaziyyat üzrə bilikləri müasir təhsil proqramında xüsusi önəm verildiyini, gələcəkdə riyaziyyat və təbiət elmləri üzrə baza biliklərinin çox tələb edildiyi sahələrə tələbatı nəzərə alaraq qiymətləndirmənin əhəmiyyətini daha da artırmışdır. Yəni, burada STEM layihələri də məhz bu TIMSS-in içərisində yerləşir. TIMSS deməli, əsas tədqiqat obyekti oldu nə? Riyaziyyat təbiət elmlərini araşdırır. Neçənci ildən keçirilir? 95-ci ildən. 7-ci səfər nə vaxt keçirilibdir? 2019-cu ildə. Nə qədər ölkə iştirak eləmişdir? 70-ə yaxın ölkə iştirak eləyibdir. TIMSS nailiyyət məlumatlarını şagirdlərin test nəticələri əsasında toplayır və anket sorğuları şkalası ilə birlikdə aşağıdakı məqsədlər üçün istifadə oluna bilər. Yəni, TIMSS-in nəticələri hansı məqsədlərlə istifadə edilə bilər? Milli səviyyədə nailiyyət trendlərinin qlobal miqyasda monitoringi. Yəni, qlobal səviyyədə milli təhsilimizin hansı səviyyədə olması. Təhsil siyasət haqqında məlumat toplamaq üçün TIMSS nəticələrindən istifadə edilməsi. Yeni və ya yenidən işlənmiş təhsil siyasətinin monitoringi. Sonra, aşağı nəticə göstərən sahələrin müəyyən edilməsi və təhsil proqramları islahatlarının stimullaşdırılması. Sonra, şagirdlərin riyaziyyat və təbiət elmləri üzrə nailiyyətlərinə məktəb və ev mühitinin təsiri haqqında məlumatların əldə olunması.
Burada verilib ki, yuxarıda sadalanan bəndlərə əsasən ölkələr TIMS-də əldə etdikləri nəticələri digər ölkələrin nəticələri ilə müqayisədə güclü və zəif tərəflərini görə bilirlər. Tədqiqatlar 4 ildən bir, 4-cü sinif şagirdləri, 8-ci sinif şagirdləri olduqda, yəni eyni şagirdləri təzənə bir də keçirilir. Elə bil ki, yoldaşlar, 4-cü sinifdə keçirilir, sonra onun üstündən 4 il keçir, eyni 4-cü sinifdə olan şagirdləri 8-ci sinifdə bir dənə qiymətləndirirlər. Görək, həmin şagirdlərdə hansı irəliləyiş olubdur, bu onu göstərir. Qiymətləndirmənin 4 ildən bir 4-cü və ya 8-ci siniflərdə keçirilməsinin məqsədi bənədir. Burada da bir məqsədi, əvvəlki qiymətləndirmə dövründə təhsil alanın şagirdlərin cari qiymətləndirilməsində hansı nəticələri əldə etdiklərini müəyyən etməkdir. Anket sorğular vasitəsilə isə məktəb ev mühitinin sosial-iqtisadi vəziyyətinin şagirdlərin nailiyyətlərinə necə təsir etdiyini ölçür və beləliklə TIMS bizə şagirdlərin nəticələri barədə hər tərəfli məlumat verir. Həm 4-cü sinifdə, sonra üzərindən 4 il keçir, 8-ci sinifdə hansı vəziyyətdə olduğunu ortaya çıxardır. TIMS tədqiqatları indiyənə qədər bayaq dediyim 95-də 2 dəfə keçirilib. Ən sonuncu isə 2019-da olubdur. İndi təxminən nə vaxta düşəcək? 4 il keçəcək üstündən 4 ildən bir olur axı. Demək ki, 4 ildən bir keçirdiyinə görə 23-cü ildə bu illərim keçirilməlidir. Bu illərin növbəti TIMS-lə olan beynəlxalq qiymətləndirmə keçirilməlidir 23-cü ildə. 1995, 1999, 2003, 2007, 2011, 15 və 19-cu illərdə aparılıb indiyənə qədər. 7-ci dəfə 2019-cu ildə keçirilən TIMS qiymətləndirilməsinə Azərbaycan qoşulubmu? Qoşulub. Azərbaycan da daxil olmaqla 60-dan çox ölkə iştirak edibdir. Bu ölkəmizin müvafiq qiymətləndirmədə 2011-ci ildən sonra ikinci iştirakıdır. Yəni 2011-dən sonra biz qoşulmuşuq ancaq. 15-ə 1-də 19-da iştirak eləmiş. 11-də yox. 11-ci ildən sonra ikinci iştirakı. 15-19. Sonra qiymətləndirmə yalnız Azərbaycanın yalnız 4-cü sinif şagirdləri təmsil edibdir. Yəni Azərbaycan 8-ci sinif üzrə elə bil ki iştirak eləməyibdir. Azərbaycan elə ki 4-cü sinif səviyyəsində sadəcə olaraq iştirak eləyibdir TIMS-də. TIMS-də nəyi yoxluyur dediyim kimi? TIMS yoxluyur riyaziyyat və təbiət elmlərinə dair bacarıqları. Var PIRLS proqramı. PIRLS proqramının da tədqiqat obyekti başqadır. Bu da beynəlxalq qiymətləndirmədir. Bu tədqiqat, baxın, oxu və mətni anlama keyfiyyətlərinin araşdırılmasına xidmət edir. TIMS nəyi araşdırırdı? Təbiət və riyaziyyatı, bu isə oxu və mətn anlama. Bu, əsasən Azərbaycan dili, ingilis dili, oxu bacarıqları, yəni dil bacarıqları ilə bağlı olanlardır. Keyfiyyətin araşdırılmasına xidmət edir. Dünya üzrə 4-cü sinif şagirdlərinin oxuyub anlama səviyyəsini və keyfiyyətini müqayisə edir. Həmçinin milli təhsil sistemlərindəki fərqləri də müəyyənləşdirir. Görək, hansı ölkələrdə təhsil sistemi hansı səviyyədədir. Ümumiyyətən, bu 4-cü siniflərdə keçirilir. Bax, TIMS-də 4-də də keçirilir. Yəni, uşaqlar 8-də də cəlb olunur. Amma bu isə sırf 4-cü sinifdə aparılır. PIRLS tədqiqatının bütün materialları təhsil nailiyyətlərinin qiymətləndirilməsi üzrə Beynəlxalq Asosiasiyanın tədqiqat mərkəzi tərəfindən təşkil olunur. 5 ildən bir keçirilir. Bayaq ki, TIMS neçə ildən bir keçirilirdi? Keçirilirdi 4 ildən bir. Amma PIRLS isə 5 ildən bir həyata keçirilir. Biz yadınızda da yoldaşlar demişdik, beynəlxalq qiymətləndirmə 3-5 ildən bir aparılır. Orada konkret olaraq hansı qiymətləndirmə olduğunu deyə bilmirik. Konkret olaraq hansı olduğunu deyə bilmirik. Ona görə də biz ümumi olaraq deyim 3-5 ildən bir həyata keçirilir. Oxu bacarıqlarının inkişafı üzrə beynəlxalq tədqiqat olan PILS 4-cü sinifdə oxu materiallarının qavranılmasının beynəlxalq qiymətləndirilməsidir. 2001-ci ildən başlayaraq həyata keçirilir. Kompleks, demək ki, PILS neçənci ildən keçirilir? 2001-ci ildən. Kompleks struktura əsaslanan PILS uşaqların 4 il ibtidai təhsil səviyyəsində təhsil aldıqdan sonra nə dərəcədə yaxşı oxuduqları haqqında beynəlxalq müqayisəli məlumat təqdim eləmək üçün istifadə olunur. PILS ölkələrin oxu tədrisinin təkmilləşdirilməsi üzrə faktlara əsaslanan qərarlar qəbul edilməsinə imkan yaradır. Ölkələr öz milli təhsil sistemlərini inkişaf etdirmək məqsədilə nailiyyət testləri və sorğu məlumatlarını aşağıda kimi istifadə edirlər. Yəni, öz ölkə səviyyəsində nailiyyət trendlərini izləyə bilirlər, yeni və ya təkmilləşmiş təhsil siyasətinin effektivliyini müəyyən edirlər, oxu tədrisində zəif cəhətləri meydana çıxarılması və kurikulum üzrə islahatların stimullaşdırılması, PILS nəticələrinin tədqiqi, təhlil arasında təhsil sisteminin inkişaf etdirilməsi,
Digər siniflərdə bənzər qiymətləndirmə tədqiqatlarının təşkil olunması, oxu bacarıqlarının formalaşdırılması və oxunun tədrisinin araşdırılan tədqiqatlar əsasında zəngin məlumat bazasının formalaşdırılması. Bu bilsiz nədir qısacası? Yəni demək istəyir ki, PISA-mı, PIRLS-mi, TIMSS-midir bunların yəni nəticəsində əldə olunan o, belə deyək də, məlumatlar ki var, o məlumatlar nə məqsədlə istifadə oluna bilər? Məsəl üçün, baxırıq ki, uşaqlarımızın oxu bacarıqları çox zəifdir. Bunun vasitəsilə biz növbəti ilin planlaşdırmasını, növbəti ilin artıq təhsilimizin necə olacağıyla bağlı bir strateji dəyişikliyi eləyə bilərik. Yəni, bu beynəlxalq qiymətləndirməyə əsasən baş verir. Xüsus, daha böyük əhəmiyyət daşıyır. Tədqiqat dedim ki, neçənci ildən başlayıb? 2001-ci ildən başlayıbdır. Deyir ki, tədqiqat adətən 5 ildə bir dəfə aparılır və indiyəcə 5 dəfə olubdur. 2001, 2006, 2011, 16 və 21-ci ildə axırıncı olub. Növbəti isə 2026-cı ilə düşəcək. Həyata keçirilib. Azərbaycan bu tədqiqatlarda 3 dəfə iştirak edib. 11-ci ildə olanda, 16-da, bir də 21-ci ildə olanda iştirak edib. Amma TIMSS-də yoldaşlar neçə dəfə iştirak eləmişdi? 2 dəfə. 2011-dən sonra olanlarda elə bil ki, 2 dəfə iştirak edibdir. 15 və 19-cu illərdə TIMSS-də, yəni PIRLS-də yox. O PIRLS nə üçün idi yoldaşlar? PIRLS oxu bacarığı idi. TIMSS nə idi? Təbiət və riyaziyyat fənni idi. PISA bəsləni. PISA beynəlxalq şagird qiymətləndirməsi proqramı hesab olunur. Bütün dünya üzrə məktəblərin funksional savadlığını və biliklərini praktikada tətbiq etmək bacarığını qiymətləndirməyə xidmət edir. Elə bil ki, PISA-nın əsas məqsədi məktəblilərin funksional bacarıqlarını, yəni onların elə bir ümumi bacarıqlarını, praktiki işləri nə dərəcədə görüb-görmədiklərini ortaya çıxardır. Tədqiqat İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı tərəfindən 3 ildən bir təşkil olunur. Görsünüz, yoldaşlar, ona görə biz deyirik ki, 3-5 ildən bir. Ən çox, ən uzun aralıqla keçiriləni PIRLS-dır, o 5 ildən bir keçirilir. TIMSS 4 ildə olur, PISA-da 3 il. Ümumi şəkildə deyəndə 3-5 ildən bir olur. Tərəfə 3 ildən bir təşkil olunur. 97-ci ildə hazırlanmış və ilk dəfə olaraq 2000-ci ildən fəaliyyətə verilmişdir. 97-ci ildə hazırlanıb, 2000-ci ildən isə ilk dəfə istifadəyə verilmişdir. Nə PISA? Və PISA yoldaşlar 15 yaşlı şagirdlər arasında oxu, riyaziyyat və elm sahələrini, yəni digər elm sahələri üzrə məktəbdə qazandıqları biliklərin həyatda, məişətdə qarşılaşdığı problemləri həll etmək üçün istifadə etmə bacarıqlarını yoxlayır. Yəni, uşaqların tətbiq bacarıqlarını əsasən inkişaf elətdirir. Yəni, istəyirsən oxu bacarığın olsun, istəyir riyaziyyat, istəyir digər elm sahələri ilə bağlı olan sən məlumatların sahib ol, onları necə tətbiq edirsən, onu ortaya çıxardan bir proqramdır bu. Və burada da deyək ki, PISA bacarıqları 3 kateqoriyanı qiymətləndirir. Bunlar hansılardır? Təməl, demək təməl, orta və yüksək istiqamətlər üzrə tələb olunan bacarıqlar vəzifələr aşağıdakı kimidir. Bu 3 dənə olan bacarıq var, təməl, orta və yüksək. PISA 3 kateqoriyada qiymətləndirir. Riyaziyyat üçün tələb olunan bacarıqlar və şagirdlərin vəzifələri. Yenidən qurma, sadə riyazi əməliyyatlar eləməlidir. Əlaqələndirmək, bir problemi həll etmək üçün fərqli düşüncə və metodları bir araya gətirmək. Yəni, necə tətbiq edərsən? Riyazi nəticələr əldə etmək. Bunlar aiddir nə? Riyaziyyat üçün şagirddən tələb olunanlar. Təbiət elmləri üçün şagirdlərdən tələb olunanlar nədir? Faktları elmi cəhətdən izah etmək. Elmi araşdırma metodu dizayn etmək və qiymətləndirmək. Məlumatları elm olaraq şərh etmək. Sonra oxu bacarığı üzrə şagirdin vəzifələri hansılardır? Məlumat əldə etmək, xatırlamaq, məlumat toplamaq və şərh etmək, öz düşüncələrini əks etdirmək və mətni dəyərləndirmək. Oxu bacarıqlarının da bağlı onlardır. Və burada da vurguluyor ki, Tədqiqat İqtisadi Əməkdaşlıq İnkişaf Təşkilatına üzv ölkələr, eləcə də OECD ilə qarşılıqlı əlaqədar olan ölkələrə aid edir. Belə ölkələrin sayı hər dəfə xeyli artır. 2000-2015-ci illərdə aparılan PISA tədqiqatlarının nəticələrinə görə PISA-nın məqsədi dedim nədir? Ümumi tətbiq bacarıqlarını ortaya çıxarmaq. Yəni, 3 dənə əsas istiqaməti var. Bunlar da bayaq dediyim riyaziyyat üzrə, təbiət elmləri üzrə, oxu bacarıqları üzrə. Və burada da 20-15-ci illərdə aparılıbdır PISA tədqiqatları. Və PISA tədqiqatlarına görə Şərq Asiya ölkələri ən yaxşı
Orta təhsil Çin. Şərqi Asiya ölkələrində ən yaxşı orta təhsil Çində, Koreya və Singapurda, Yaponiyada. Avropada isə Finlandiya, Estoniya, İsveçrə, Polşa və Hollandiyadır. Gəldi Azərbaycana. Azərbaycan PISA tədqiqatlarında 3 dəfə iştirak edibdir. 3 dəfə. Tədqiqatın nəticələri onu göstərir ki, şagirdlərimizin açıq tipli və fənlərarası inteqrasiya formatlı suallara düzgün cavab vermək bacarığı çox zəifdir. Yəni, bu bizim şagirdlərimizin mənfi cəhəti hesab olunur, yoldaşlar. Mənfi cəhətimizdir bu. Ki, yəni, şagirdlərimizin açıq tipli və fənlərarası inteqrasiya formatlı suallara düzgün cavab vermək bacarığı çox aşağıdır. Həqiqətən də biz məktəbimizdə də bunu hiss edə bilirik ki, uşaqların nəzəri sualları yaxşı yazdığını, amma daha çox tətbiqi bacarıqları, daha çox eyni zamanda o işin icra olunması, açıq tipli suallar, yazı bacarıqları ilə bağlı olan suallarda isə ciddi problemlər yaşadıqlarını ortaya çıxarda bilirik.